Açığı bu oyun Turan'ın bu mövsümdeki en zayıf oyunlarından biriydi. Mən belə hesab edirəm. Onları artıq rəqiblər Turan'ı yaxşı təhlil edirlər. Turan'ın ehtiyat qüvvəsi yetərincə olmadığından sanki bir qədər komandada artıq o eniş yaşanır. Bilmirəm, bəlkə də bu aldadıcı ola bilər. Kəpəz isə əksinə. Mən deyərdim ki, mövsümdə ən yaxşı oyununu keçirdi. Komanda çox artırıb, etiraf eləməliyik. Belə deyim də, Turan qələbiyə, Kəpəz isə məğlubiyyətə layiq deyildi. Bu gedişlə, bu oyunlarla Kəpəz bu vəziyyətdən çıxa bilər. Nəzərə almalıyıq ki, növbəti oyun 6 xallıq oyun olacaq. Yəni, Kəpəz Səbali qəbul edəcək və qələbə təqdirində artıq Səbali ilə xala fərqi 1-ə enəcək. Yəni Kəpəzin Azərbaycanın gəlişindən sonra komandada canlanma var. Komanda oyun planını da çox artırıb. Yenə deyirəm, bu oyunda komanda məğlubiyyətə layiq deyildi. Anar, əslində Turanın əsas problemlərindən biri sanki o ikinci hissədəki zəif oyunla bağlıdır. Baş məşqçinin bilbəki taktik gedişi ola bilər ki, oyunun əvvəllərində rəqibi sıxırlar, lazım olan qolu vururlar, sonra ikinci hissədə nəticə oynayırlar. Amma sonradan artıq bu uzun müddət davam edə bilməz də təbii ki, çünki rəqiblər də səni ölgələndən sonra, rəqiblər sən futbol sən deyəndə, yəni konkret Qurban Berdiyev nəzərdə tuturam, onun futbol artıq tündəsi, nəyi tətbiq edir, onu biləndən sonra ona qarşı oynayırlar. Sən davamlı təbii ki, mövsümün sonuna qədər eyni sistemlə oynaya bilməzsən, dəyişikliklər olmalıdır. Konkret bu oyunda mən düşünmürəm ki, yəni hansısa bir taktik plana görə idi. Sadəcə olaraq Turanın, mən də o fikrə razıyam ki, bu mövsüm ən zəif oyunu idi və bunu Qurban Berdiyev özü də etiraf elədi. Özü də bildirdi ki, yəni qələbəyə layiq oyun oynamadı komandası və çox da mənim maraqlıdır ki, sanki Turan Tovuz səfərdə daha yaxşı oynayır nəinki evdə. Və bilməm, bəlkə də bunun meydansal amillərində fərqi var, örtü amillərində bura təsir edir ki, süni meydansal sanki daha yaxşı oynaya bilmirlər, təbii meydansal daha yaxşı oynayırlar. Və ikinci hissədə də ki, ümumiyyətcə deyərdim, mən Kəpəz hətta qələbədə qazana bilərdi oyunun gedişinə, bu haqqı hesabı bərabər işlərindən sonra və təəssüf ki, nəyəm, baxdı, xalqlar mən ayrıca toxunacaq, mən qısa toxunmaq istəyirəm mütləq şəkildə, çünki oyunu da özümüzü anlı izləmişdim. Yəni, Nurman, hakimlik bu oyunda çox bərbad idi. Yəni, həqiqətən, yəni, bəlkə də bu mövsüm mənim izlədiyim ən bərbad hakimlik idi. Oynamağa imkan vermirdi, vərəqələr göydə uçurdu, yeri gəldi, gəlmədi. Yəni, futbolçuya vərəqə, məşqçiyə vərəqə, daha əlacı olsaydı, yəni, çıxıb tribunada Zakişlərə vərəqə göstərirdi. Həqiqətən, yəni, ikinci hissədə imkan vermirsən, hər ikili mübarizə vərəqə. Bu futbolçu artıq neynəsin, məcbur ehtiyatda oynayan. Hər ikili mübarizə vərəqə, məşqçi ağzını açır vərəqə. Yəni, fərq yoxdur, kapitan oldu, geri kapitan oldu və bu qədər vərəqə fonunda, yəni, səhvimizin bir 11-12 vərəqə, bəlkə də sayı artıq idi ki, vərəqələr verdi. Yəni, bu da oyunu bir tərəfdən sındırdı. Bura baxmayaraq, yəni, düşürəm ki, Kəpəzən aldım, ən azı bir xala layiq idi, o son dəqiqədə gələn qol, bəxtəbəx, yəni, o da belə deyə, hər oyunda olmadı. 10-15 oyundan bir elə bir bəxtəbəx qol vura bilərsən. Yəni, buna yəqin ki, artıq Berdiyev özü də dedi ki, araşdıracaq, tədbir görüləcək. Mən də düşürəm ki, mütləq tədbir görünməli. Yəni, bir oyunda bəxtin gətirdi, çıxdım bu oyuna, amma növbəti oyunda bu cür oyundan Turan artıq xal götürməsi çətin olacaq.